Girmişdi əqrəb bağa, gəlib çanaqlı bağa. Əqrəblə sirdaş oldu, dost oldu, qardaş oldu. İki əziz, mehriban, yoldaş bağda bir zaman. Birlikdə yedi, içdi, günləri çox şən keçdi. Bir gün qopdu bərk tufan, külək dostları bağdan götürüb çox şiddətlə atdı geniş sahilə. Əqrəb dedi, dostum, sən bu çaydan keçəcəksən, mən burada qalacam. Mənim ürəyim səndən ayrılmır axı. Bağa dedi, dostum, min dalıma, bu bağdan gedək başqa bir bağa. Aldı mehriban bağa, arxasına əqrəbi. Biraz yol gedən kimi, əqrəb sancdı dostunu. Duyaraq bağa bunu, dedi. Ey yüzü qara dostum. Dost dosta vurar yara. Söylədi. Bu məndə adətdir. Sanma ki, bu ədavətdir. Baş vurdu suya bağa. Söylədi. Bu da məndə adətdir. Suya baş vurma. Əqrəbi atdı suya. Bağa çıxdı quruya. Mir Mehdi isə icarə. Aldı mehriban bağa, arxasına əqrəbi. Ənə, ey Nisan! Sizinə mürsün, ola! Hara buru gitsin? Min arxama... Ah, gözlərdir, Nisan! Qırda poz. Arxasına əqrəbi. Biraz yol gedən kimi, əqrəb sancdı dostum. Bəsdir, ey! Nisan!